Hansajədlər mən Nərmə müəllimə sizinlə 8-ci sinif bədənimizin birləşmələri mövzusunun tapşırıqlarını sizin paylaşıram. Baxaq tapşırıqlara. 1-ci tapşırıq: Sümüyün tərkibinin insanın yaşından asılıq qrafiklərini tərtib edin. Şahid edək biz dedik ki, sümüyümüzün tərkibində üzvi və qeyri-üzvi maddələr var, yəni mineral maddələr. Üzvi maddələr anatomda ən yüksək səviyyədə olur. Yəni üzvi maddələr çölpu uşaqlarda çox olur. Yaş artdıqca, nə sümükdə də üzvi maddələrin miqdarı azalır. Deməli, yaş artdıqca üzvi maddə miqdarı azalırsa, burada tərs mütənasib olur. Yaş artdıqca mineral maddələrin miqdarı artır. Deməli, bu isə düz mütənasib olur. Və biz dedik ki, üzvi maddələr sümüyə elastiklik, mineral maddələr isə sümüllərə möhkəmlik və yaxud da sərtlik verir yə vaç tapşırıq. Cədvəldəki boş yerlərə ətrafların sərbəst skeletinə uyğun gələcək sümükləri yazın. Baxaq. Yuxarı ətrafda, yuxarı tərəfdə bazudursa, deməli aşağı ətrafda da aşağı sərbəst ətrafın birinci hissəsi gəlir, bud. Deməli, bud sümüyü gələcək. Növbəti aşağı tərəfdə bizim üçün verilmişdir ingic və qamış. Şərt əvvəlcə deyək ki, ingic və qamış sümüyü içisi yerləşir, aşağı ətrafların baldır hissəsində, düzdürmü? İ e, yuxarıda demək buna uyğun gələn cəməlidir. Sait isə sait hissədə içisi yuyumuz var, mil və dirsə çümükləri. Bunlardan mil sümüyü daha incə, dirs dirsə çümüyü isə nisbətən qalındır. Demə uyğun olacaq inciç sümüyünə uyğun olacaq mil sümüyü, qamış sümüyünə uyğun olacaq dirsək sümüyü. Əl darağı, daraq hissələrimiz bərabərdir. Hə, həm əldə həm ayaqda beş daraq sümüyümüz var. Əl darağına olacaq ayaq darağı, yenə yəni deyirəm, hər ə, ətrafımızda ə, hər ətrafın pəncəsində beş darağımız var. Yuxarı taxda cəmi 10, aşağı taxda cəmi 10, toplamda orqanizmamıza 20 daraq sümüyü var daha sonra ə, və aşağı səflə verilmişdir barmaq falanqaları. Buna da uyğun yerində gələcək yuxarı ətrafda barmaq falanqaları. Bir də təcrərləyək. Hər ətrafımızda istəyi yuxarı isə aşağı səf olsun. Baş barmaqdan başqa digər bütün barmaqlarda İç falanqa var. Yalnızca baş barmağımıza 2 falanqa var. Toplam bir ətrafımızda 14 falanqa var. Belə immun orqanizmamızda 14-ü vururuq 4-ə, alırıq orqanizmamız açı falanqaların sayını. Növbəti tapşırıq. Şərti əsasən insan skeletində uzun, boğrulu, yastı, qısa və qarışıq sümüklərin təqribi sayını tərtib edin. Mən sizə qısa cavab belə şifahi məlumat verim. Qıyasın, zəhmət olmasa özünüz tənzimləyin. Deməli baxaq. Əvvəlcə başlayaq çellədən. Deməli çellənin çellək qutusunu ya və ya yaxud beyin qutusunu amələcə verəm sümükçülər yastı sümükləridir. Üzü əmələ gətirən sümüklər qarışıq sümükləridir. E, Onurğa sütununu fəqərələri əmələ gətirən sümüklər qarışıq sümükləridir. E, kürək sümüyü, baxın budur kürək sümüyü yastı sümükdür. Qabırğalarımız yastı sümükdür. Döş sümüyümüz yastı sümükdür. Çanaq sümüyümüz yastı sümükdür və ətraflarda e, sərbəst ətraflarda, yuxarı və aşağı sərbəst ətraflarda şaçidlər, pəncələri çıxmaq şərti ilə yerdə qalan hissələrimiz uzun, borulu sümüçlərdir. Baxın, bunlar uzun borulu sümüçlərdir. Adlarını, saylarını özünüz bilirsiniz. Və əlimizdəki və ayağımızdakı yəni pəncələrdəki sümüçlər isə qısa, borulu sümüçlərdir. Yəni bunların saylarını biz artıq dediyimiz hamısını, düzdür? Bunların hamısını özünüz yaza bilərsiniz. Qısaca deyim, məsələn, 2 çanaq sümüyü var, sonra 33-34 faqərə var. Qabırğalar dedik ki, 12 cüt qabırğa var. Bunları hətta biz böldük. 7-si həqiqi, 3-ü yalançı, 2-si üzən qabırğalar idi. 1 ədəd döş sümüyümüz var. 2 ədəd kürək sümüyümüz var. <laughs> sonra 6 ədəd beyin qudsu sümüyü var. 15 ədəd üz sümüyü var ətraflardan bir sərbəst ətrafda üç uzun borlu sümük var, düzdürmü? Adlarına baxaq. Bazu sait hissə, but və baldır hissə. Bu qədər, yəni məncə JC-sini özünüz tərtib edə bilərsiniz. Yəni, ətraflı məncə məlumat verdik. Həm dərsimizə də ətraflı izahat verdik və sonuncu tapşırıq şagirdlə. Kütləsi 24 kq olan insan skeletində sümük hüceyrələrinin və hüceyrəsin maddənin nə qədər olduğunu hesablayın. Biz dedik ki, sümük toxumasında sümük hüceyrələri 1/3 hissəni təşkil edir. Yerdə qalan 2/3 hissə isə hüceyrəsin maddədir. Deməli, 24 kq biz bölürük 3-ə, alırıq 8, düzdürmü? Deməli, 24-ün 1/3 hissəsi olur 8 kq. Yəni 8 kq hüceyrəmiz var, sümük hüceyrəsi var. Yerdə qalan 16 kq isə hüceyrə arası maddədir. Tapşırıqlarımız bu qədər şagitlə. Ümidvaram cavablarımız doğru idi. Növbəti tapşırıqlarımızdan xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın. Uğurlar.